Salam dostlar, hər birinizi yeni videomda xoş gördük. Bu videodan etibarən artıq həm videografiya sahəsi haqqında kameralar, kameraların istifadəsi, kameralarda olan özelliklər və eyni zamanda Premiere Pro haqqında, yəni ki, çəkdiyimiz videoların edit olunması barədə videolar paylaşacağam. Bu videoda həmin bu seriyanın ilk videosu olacaq. Məni öncədən izləyənlər bilir ki, daha əvvəl Premiere Pro haqqında müəyyən qədər dərs videoları çəkmişdim. Amma indi çəkəcəyim dərs videoları yeni seriyanın başlanğıcıdır və bu dəfə dərs videolarımız ardıcıl şəkildə, davamlı şəkildə olacaq ki, sıfırdan başlayan, yeni başlayan şəxslər rahat şəkildə bu videoları izləyərək Premiere Pro-nu öyrənə bilsinlər. Həmçinin köhnə videoları çəkərkən Premiere Pro 2020-dən istifadə edirdim. Hal-hazırda isə dərsləri 2024 üzərindən sizlərə başa salacağım. Əgər indi hazırsınızsa, keçək Premiere Pro dərsimizə. Proqramı kompüterimizə yüklədikdən sonra gəlilən bu hissədən açıram və gözləyirik ki, proqramımız tam şəkildə açılsın. Proqram açılandan sonra ilk olaraq qarşımızda belə bir pəncərə görünəcək. Burada mən hal-hazırda daha öncədən proqramı istifadə elədiyim üçün sağ tərəfdə aşağıda mənim daha öncə açdığım fayllar görünür. Amma siz yeni bir Premiere Pro iştirakçısınızsa, burada New Project hissəsinə daxil olursunuz. New Project hissəsinə daxil olundan sonra isə qarşımızda belə bir import menyusu açılacaq. Burada ilk öncə Project Name, yəni ki, layihəmizin adını verməliyik. Mən bunu PP dərsləri qoyacağım. PP 2024 dərsləri kimi adını qeyd edəcəm və yaxud ingiliscə qeyd edirəm Lessons. Bu hissədə Project Location hissəsi yerləşir. Burada biz layihəmizi harada yadda saxlayacaq, onu seçməliyik. Mən gəlib burada yeni bir işçi səhifə yaradacağım və bizim bütün layihələrimizi həmin o işçi səhifənin daxilində yığacağam. Daha sonra isə burada hər hansı bir şey eləməyimizə ehtiyac yoxdur. Sağ hissədə Create vururuq və Create düyməsini tıkladığımız zaman qarşımızda belə bir işçi səhifəsi açılacaq. Bu gördüyümüz işçi səhifə bizim Premiere Pro proqramımızın edit bölməsidir. Yəni biz sol hissədə üstə baxsaq görəcək ki, import hansı ki az öncə əməliyyat elədiyimiz hissə idi. Edit hissəsi bizim işlərimizi yerinə yetirəcəyimiz hissədir. Export hissəsi isə bizim video işlərimizi yekunlaşdırdıqdan sonra onları export eləyib son nəticəni almaq üçün istifadə edəcəyimiz bölməmizdir. Edit hissəsində bizim əsas 4 gördüyümüz kimi pəncərəmiz var. Birincisi buradır, ikincisi bura, 3 və 4. Biz bunların yerini dəyişdirə bilərik. Məsələn, FX Control hal-hazırda buradadır. Mən bunu üzərindən basılı saxlayaraq gətirirəm, buraya atıram və yaxud da ki, Essential Graphics-i də həmçinin buraya ata bilərəm. FX Control-u gətirib burada aşağıda bir yerə buraxa bilərəm və bunların bu şəkildə istədiyim kimi yerini dəyişdirə bilərəm. Bu şəkildə elədiyim zaman artıq mən işçi menyumu pozmuş oluram və tutaq ki, ola bilər hətta əlim səhvən dəysin və nəyinsə yerini dəyişdirim, belə proqramı qatma-qarışıq bir hala gətirim. Bu halımızı geri qaytarmaq üçün biz Windows hissəsinə gəlirik, Workspace-ə daxil oluruq və burada Reset to Saved Layout deyirik, yəni ki, bütün hər şeyi ilkin başlanğıc formasına qaytarırıq. İşçi menyunu, yəni workspace-i bizim üçün necə uyğundursa, necə əlverişlidirsə o şəkildə yığa bilərik. Məsələn, mən FX Control-un burada olmağını istəmirəm. Bunun yerini sürükləyib gətirib buraya yerləşdirə bilərəm. Bundan başqa, bu hissədə məsələn, oxa tıklayıram. Bu gördüyünüz kimi oxlara tıkladıq. Burada Frame.io hissəsi var. Bu hissə mənə lazım olmayacaq. Bunu bağlaya bilərəm. Bu hissəni bağlamaq üçün gəlirik sağ düyməyə, bu üç xəttin üzərində tıklayırıq, Close Panel deyirik, oranı bağlayırıq. Həmçinin Library hissəsi, məsələn, tıkladım, Close Panel dedim, o hissəni də bağlamış oluram. Bu hissədə biz əsasən Project hissəsi, Effects, Control, Effects hissəsini və bundan başqa bizə lazımlı ola biləcək digər şeyləri əlavə edib gətirə bilərik. Hal-hazırda məndə burada 3 seçim var. Mən buraya nəyisə əlavə eləmək istəyirəmsə, Window-a gəlirəm və görürük ki, burada nələr açıqdırsa qarşısında quş işarəsi var, nələr bağlıdırsa qarşılarında quş işarəsi yoxdur. Məsələn, Lumetri Scopes ola bilər istifadə eləyək daha sonra rəngləndirmə işlərində. Amma Lumetri Scope-u mənim üçün buraya əlavə elədi. Mən indi onu bura necə gətirə bilərəm? Sol düyməni gəlib üzərində sıxıb saxlayıram və gətirib bu şəkildə buraya yerləşdirirəm. Əsasən biz sağ hissədə Lumetri Color, Essential Graphics, Essential Sound, yəni ki, rənglərlə, qrafiklərlə, yazılarla və səslərlə işlədiyimiz hissələri burada saxlayırıq və bu hissədən, sağ hissədən daha çox bu məqsədlə istifadə edirik. Burada gördüyümüz bu mərkəz hissədəki olan hissə bizim editimizə aparacağımız hissədir, hansı ki, burada biz videonu görəcəyik. Aşağı hissə isə həmin o layerlərin, qatların yerləşdiyi videoları kəsdiyimiz, şəkilləri, musiqini və s.ni əlavə elədiyimiz əsas iş sahəsi də məhz aşağı sahəmiz olacaq. Növbəti dərsdə biz buraya video əlavə eləyəcəyik ki, həmin video üzərində də sizlərə bunların nə işə yaradığını bir daha
göstereceğim. Burada yerleşen işçi menularımızı dediğim kimi bağlayıp geri çağıra bilirik. İşte birden sərf etmem FX kontrolu aradan kaldırsam, hansı ki bizim en çok istifadə edəcəyimiz hissedir. Gəlib Window'dan FX kontrolu tapırıq burada. Tutaq ki, baxaq, harada da FX kontrolu tapdım, üzerine tıkladım ve bu şekilde FX kontrolu da yeniden buraya qaytara bilirəm. Bəs tutaq ki, mən bu dəyişikliklerin hamısını elədim. Növbəti bir işçi səhifə açanda istəyirəm ki, bu dəyişiklikler elə burada qalmış olsun. Yəni, yeniden bu parametreleri tekrardan yığmalı olmayım. Bunu eləmək üçün isə biz Workspace yaradıb ona ad verə bilərik. Mən hal-hazırda yəni bu şəkildə Workspace yaratmışam. Gəlirəm buraya Windows hissəsinə tıklayıram. Burada Workspace-ə daxil olduq və Save as new Workspace deyirik. Bunun da adını qoyuram. PP 2024 Lessons yenə də yəni sırf bunu ifadə eləsin. OK tıkladım. Gördüyünüz kimi hal-hazırda artıq bu save olunmuş bir Workspace-dir. Mən gəlib burada tutaq ki, bayaqki kimi yenə də nələrinsə yerini dəyişdirirəm, qurcalayıram. Bu şəkildə pozdum. İndi bunu necə əvvəlki vəziyyətinə qaytara bilərəm? Window'a gəldik, Workspace dedik və buradan gəlib bu hissədə görürük ki, əslində Workspace-lərimiz var. Bizim hansı lazımdır bizə? PP 2024 Lessons lazımdır ki, bizə qayıtsın. Amma bunun üçün gəlib Reset to Save Out Layout deyirik yenə də. Yəni hal-hazırda zaten həmin layoutun daxilindəyik. Həmin onun köhnə versiyasına, ilk versiyasına bizə qaytarsın deyə bu şəkildə eləmiş oluruq. Əgər yeni işçi səhifəsi açsaq, orada da bu formanı istəyiriksə, gəlib həmin layoutun, workspace-in adını seçməliyik. Əgər burada biz gəlib bu hissənin üzərinə sol düyməni klik eləsək, burada müxtəlif workspace-lər hazır yığılmış formada görəcəyik. Məsələn, editing workspace-i var ki, bu sırf Premiere'de edit işlerini görmek için bu workspace'i bize teklif edilir. Ama bu seçimden asıldı. Yani böyük ekrana sahip olan şəxslər bununla da işleyebilir. Benim ekranım hal-hazırda kiçik olduğu için ben bu hissedə timeline'ın benim için böyük olmasını, geniş olmasını istedim. Ona göre de bu pəncərəni ümumiyyətlə kaldırıp yuxarı hissedə yerleşmeyini istedim. Bunu eləmək için isə ya workspace'imizi dəyişə bilərik ya da ki elə bu hissəni ümumilikdə tutup buradan sürükləyib yuxarı yerleştirə bilərik. Burada başka workspace'ler de var. Mesela color var. Color'a daxil olduğumuz zaman sırf renklendirme işlerini aparmak için gördüğümüz workspace'dir. Ve yeni son kimin neçenci ildənsə sonra dəqiq ilini bilmirəm. Əlavə olunan yeniliklerden biri de vertical seçimidir. Yani vertical seçimə daxil olduğumuz zaman artık bizim videonu gördüğümüz hissə sırf vertical formada olur ki, bu da real videolarını edit eləyərkən onları belə deyə, görünüş cəhətdən bizə daha geniş bir ekran vermiş olur və işimizi rahatlaşdırır. Burada başqa müxtəlif yenə də seçimlərimiz var. Məsələn, All Panels seçimi var ki, bütün panelləri, hansı ki Windows-da yerləşən bütün panelləri görürük ki, demək olar bütün panelləri buraya əlavə edir. Bu daha çox After Effects-in biraz işləmə şəklinə oxşuyur. Sağ tərəfdə bu şəkildə belə panellər yığılır. Biz hansını işləmək istəyiriksə üzərinə tıklayırıq və o panel açılmış olur. Amma mən yenə də öz yaratdığım layout'a qayıdıram. Bu şəkildə işləmək mənim üçün daha rahatdır. Belə dostlar, bu videoda biz workspace-lərlə və işçi səhifədə ümumi olaraq müəyyən qədər yerlərini dəyişmək, açmaq, bağlamaq və s. kimi seçimlərlə tanış olduq. Növbəti videoda isə artıq necə videolarımızı import eləyə bilərik, timeline-a keçə bilərik və ilkin olaraq videomuzda hansı edit işlərini görə bilərik, bunları görəcəyik.